Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Flora Kərimova vəsiyyətini açıqlayıb. Axşamımız xəbər verir ki, bu haqda evdəkilərinə salam proqramında danışıb. Şəkil nümayiş etdirən müğənni onun başdaşına vurulmasını istədiyini söyləyib. Gecindən olsun, amma vəsiyyət etmişəm ki, son səfərimdə məndən öncə bu şəklim getsin. Şəkili mənə bir dostum bağışlayıb, deyə Kərimova bildirib. Allah şəfa versin.